Selluloza. Selluloza ilə yüngül və rahat hiss et. Təbii lif dəstəyi ilə həzmi yaxşılaşdırır, toxluq hissini artırır. Sağlam seçim et, hər gün özünü daha yaxşı hiss et. Faydası: həzmi yaxşılaşdırır, bağırsaqları dəstəkləyir, artıq yeməyin qarşısını almağa kömək edir və daha yüngül hiss etməyə imkan verir. Selimink çayı. Artıq çəkidən azad olmaq və bədənini təmizləmək istəyirsənsə, Selimink çayı ideal seçimdir. Maddələr mübadiləsini sürətləndirir, ödəmi azaltmağa kömək edir və gün boyu özünü daha yüngül hiss etməni təmin edir. Yüngüllüyünü hiss et. Xolikan. Sağlam qaraciyərin dəstəyi. Xolikan qaraciyərin təmizlənməsinə və normal fəaliyyətinə kömək edən güclü bitki tərkibli məhsuldur. Orqanizmdən toksinlərin xaric olunmasını dəstəkləyir, həzmi yaxşılaşdırır və ümumi sağlamlıq hissini artırır. Faydaları: qaraciyəri qoruyur və yenilənməsini dəstəkləyir. Həzm sistemini yaxşılaşdırır. Orqanizmdən zərərli maddələrin çıxarılmasına kömək edir. Enerji və yüngüllük hissini yaradır. Balıq yağı. Balıq yağı tərkibindəki omega-3 ilə ürək damar sistemini qoruyur. Yaddaşı və diqqəti gücləndirir. Fosfolipidləri isə hüceyrə membranlarını bərpa edir. Beyin fəaliyyətini dəstəkləyir və maddələr mübadiləsini yaxşılaşdırır. Faydaları: beyin funksiyalarını və yaddaş gücləndirir. Ürək sağlamlığını qoruyur. Hüceyrələrin yenilənməsini dəstəkləyir. Diqqət və enerjini artırır. Fruktozan. Təbii enerji mənbəyi. Fruktoza meyvələrdə olan təbii şəkərdir və orqanizmə sürətli, eyni zamanda daha balanslı enerji verir. Gündəlik aktivlik və enerji ehtiyacı üçün ideal seçimdir. Faydaları: tez enerji verir və yorğunluğunu azaldır. Təbii mənbədən əldə olunur. Şirin dadı ilə daha az miqdarda kifayət edir. Aktiv həyat tərzini dəstəkləyir. Cordyceps. Enerji və güc mənbəyi. Cordyceps orqanizmi gücləndirən və enerji səviyyəsini artıran nadir təbii göbələkdir. Aktiv həyat tərzi üçün ideal dəstəkdir. Faydaları: enerji və dözümlülüyü artırır, immuniteti gücləndirir, fiziki performansı yaxşılaşdırır, yorğunluğu azaldır və bədəni canlandırır. Biosync. Güclü immunitet və sağlam dəri üçün. Biosync orqanizmin normal fəaliyyətində vacib rol oynayan mineraldır. İmmuniteti gücləndirir, dərini və saçı dəstəkləyir, həmçinin bədənini bərpa prosesini sürətləndirir. Faydaları: immunitet sistemini gücləndirir, dəri problemlərinin azalmasına kömək edir, saç və dırnaq sağlamlığını dəstəkləyir, yaraların sağalmasını sürətləndirir. Super kalsium tozu gündəlik istifadə üçün uyğundur. Sümükləri və dişləri gücləndirir. Kalsium çatışmazlığının qarşısını almağa kömək edir. Böyümə və inkişafı dəstəkləyir. Güclü və sağlam həyat üçün. Lesitinli super kalsium yaddaş və diqqəti dəstəkləyir. Sinir sistemini gücləndirir. Güclü bədənin dostu. 077 360 27 03 Ləman xanımla əlaqə saxlayın. Ünvan: Bakı şəhəri, 28 may metrosu yaxınlığı, Dilarə Əliyeva küçəsi.